ki Əhl-i Beyt xanımlarının içində ən yüksək məqama yüksələn şəxsiyyətlərdəndir. Baxın, Həzrəti Zəhra və Həzrəti Zeynəb əleyhissalamdan sonra yer tutmaq üçün bu ailənin içində hünər istəyir. Baxın, görün, Əhl-i Beytin nə qədər xanımları olub, xanım Məsumə salamullah əleyhaya qədər. Və ən əsası da budur ki, xanım Məsuməyə qədər olan xanımlar hətta Bəni Haşimdən olmasalar da, Əhl-i Beyt ailəsinin xanımlarından olmasalar da, gəlib Əhl-i Beytin xanımları olublar və imam anası olublar. Bu çox önəmli bir məsələdir ki, Allah yer üzünün höccətin hansı ananın övladı eləyəcək? Bunlar seçilmiş xanımlardılar. Bunlar hər yoldan keçən deyillər. Bunlar fərqli xüsusiyyətlərə malik xanımlardılar ki, fərz eləyin, bir dənə ana ki, Həzrəti Əli kimi bir kişini dünyaya gətirib. Bir dənə ana ki, İmam Baqiri, İmam Sadiqi, İmam Səccadı dünyaya gətirib. Yer üzündə Allahın seçilmiş xəlifəsinin anası təbii ki, yer üzünün ən pak xanımlarının biridir. Amma Həzrəti Məsumə salamullah əleyha bunlardan ibadi və əməli baxımdan hünərməndə olub və bunlardan yüksək məqama yüksəlib. Hətta o qədər yüksək məqama yüksəlib ki, Həzrəti Məsumə salamullah əleyhanın həyatında onun ailə qurmamağına bir dənə səbəb gətiriblər. Bilirsiniz, xanım 28 yaşında dünyasını dəyişib. 28 yaşda az bir yaş döyür, xüsusilə o vaxtın yaşı üçün ki, məsələn, xanımlar ilə 9-10 yaşında ailə qurardılar, 12 yaşında ailə qurardılar. Xanım ailə qurmayıb, ittifaq-ı uləma, əksəriyyət bunu deyirlər ki, ailə qurmamağının bir dənə səbəbi olub, əsas önəmli səbəblərindən ki, onun vaxtında ona həmtay bir ər yox idi, həyat yoldaşı yox idi. Təsəvvürləyirsiniz, bir insan hansı səviyyədədir? Bunun səviyyəsində olanlar da kimlərdir hamısı? Öz məhrəmləri və Əhl-i Beyt üzvləri. Başqa heç kim o səviyyəyə yaxınlaşa bilməyib. Bilirsiniz də, ərlə arvadın gərək səviyyəsi uyğun ola da. Hətta hədislərə baxın, Həzrəti Peyğəmbər buyurur ki, əgər Əli ibn Əbi Talib əleyhissalam olmasaydı, qızıma həmkuf tapılmazdı. Həmkuf yəni eyni səviyyəli adam. Eyni zamanda da Həsənin əleyhimussalamı dünyaya gətirmək üçün, yeryüzünün imamlarını yeryüzündə bizə bəxş eləmək üçün Peyğəmbər buyurur, qızım Zəhra olmasaydı, Əliyyə həm kuffu bir xanım tapılmazdı. Baxın, həyat yoldaşları bir-birinə uzlaşmalıdırlar. Hətta İslam tərəfdarıdır ki, gənclər buna diqqət eləsinlər. İslam tərəfdarıdır ki, hərə öz imkanına uyğun xanımla ailə qursun ki, sabah nəsə bunun başına qaxanc olmasın. Bəzən İslam bizim özümüzə özümüzdən çox dəyər verir. İstəmir kişinin dili qısa ola. Elə deyil. İstəmir kişi utana. İstəmir ki, neyəsə görə belə bizim dildə desək, udğuna udğuna qala. İstəyir ki, kişi elə kişi ola. Ona görə deyir, özvə uyğunun tap. Hətta maddi tərəfi. Fikirləşmə gələn ki, gedəcəksən, imkanlı biri ilə ailə quracaqsan, səni yağbal içində saxlayacaqlar. Bunlar
məntiqdən kənardır və xəcalət verəsi bir məsələlərdilər bunlar. Utandırıcı bir məsələlərdilər bunlar. Allah rəhmət eləsin Sədiyə. Böyük arif şairlərdəndir, çox dünya səviyyəli bir qələmə malikdir. Deyir, çün şiir baş, nə dəğəl. Kişi sənsə deyir, əgər çalış şiir kimi ol, çaqqal kimi yox. Niyə? Deyir, çünki şiir həmişə bir ovu ovlayar, müəyyən qədərin yiyər, qalanın da qoyar, bütün heyvanlar ondan istifadə eləyərlər. Çaqqal isə güdər görək şirin qabağından nə qalacaq yesin. Sədi deyir, bu həyatda çalış şir ol, çaqqal olma, qabağından qalanı yesinlər, qabağdan qalanı yemə. Bu, insana verilən dəyərdir bu. İnsana verilən qiymətdir bu. Ki, İslam da bunun tərəfindədir. Ona görə deyirlər, gərək ərlə arvad eyni səviyyədə olalar, bir-birinə uyğun olalar. Tək maddi tərəf deyil, mənəvi tərəfi də var bunun. Görürsən, bəzən möminlər xanımların mənəvi tərəflərindən əziyyət çəkirlər. Gərək bütün sahələrdə yaxşı olar ki, o uyğunlaşmalar, bərabərliklər, riayət olunsun. Müəyyən cüz'i fərqlər eybi yoxdur. Təbii ki, eyni formalı, eyni səviyyəli həmtay tapmaq özü də çətin bir məsələdir. Amma hər halda maksimal dərəcədə nə qədər buna riayət olunsa, ailənin xoşbəxtçiliyi təmin olunar. Ailənin sükunəti, ailədə səssizlik, ailədə mehribançılıq riayət olunar. Ailənin o böyüklərimiz demişkən, can deyib can eşitməyi həyata keçər bu forma ilə. Əks təqdirdə təbii ki, əks nəticələr verəcək. Əks təqdirdə əks nəticələr verir. Xanım Məsumə salamullah əleyhanın bəs ailə qurmamaq səbəblərindən biri bu idi. Tayı yox idi. Xanım o qədər yüksək bir məqama yüksəlmişdi, onun tayı yox idi. Ona uyğun bir o zamanda o səviyyəyə çatmış ki, gələ, baxın, sözün ağırlığını bəlkə də mən özüm naqisəm dərk eləyə bilmirəm, amma siz bilirəm ki, bunu başa düşəcəksiniz. Bir dənə kişi lazımdır ki, gələ, İmam Kazım ağanın qızı ilə ailə qura. Bir dənə kişi lazımdır ki, gələ, İmam Rıza ağanın bacısı ilə ailə qura. O da yox idi. Görün, nə qədər ağır işdir bu. Hər halda siz bunu daha yaxşı dərk edirsiniz. Bu nə deməkdir? Bir nəfər İmam Rıza ağanın bacısı üçün elçi gəlir. Gərək bu kişi cəsarətin tapa da özündə. Elə demə deyil. Gərək bir nəfər kişiliyin İmam Rıza qabağında sübut eləyə ki, bu qapını döyə bilə də. Ki, imamın bacısına elçi gələ də. Hamısı Həzrət Əli deyil ki, gələ Peyğəmbərin qapısını döyə deyə qızıma elçi gəlmişəm. Ona görə xanım Məsumə salamullah əleyha ailə qurmayıb. Və məqamı da elə burdan üzə çıxır ki, bir belə əhl-i beyt xanımlarının içində bu həddə çatması və sonra buna uyğun bir insanın olmaması ailə qurumu üçün göstərir ki, bu xanım çox-çox fəzilətli olub və fəzilətində də nə çox hədislər. İmam Cavad əleyhissalam, İmam Rıza ağanın oğlu, yəni xanım Məsumə salamullah əleyhanın qardaşı oğlu. Buyurur ki, mən zarə əmməti biqum və cəbələhul cənnə. Kim gəlib qumda mənim bibim Məsuməni ziyarət eləsə, cənnət ona vacibdir. Baxın, bu sözü deyib. Görəsən biz, əleykümussalam, bunu necə başa düşək İmam Cavad? Ağa, sənə qurban olum, bir dənə söz demisən də, görəsən heç bunun işarələri var ki, ya, bu xanımı ziyarət eləyəndə adama cənnət verəcəklər, bəli var. Belə, bəlkə də zahirən balaca görükür, amma balaca da döyür. Yəni, bu insan necə bir ziyarət ilə adama cənnət verə bilər? Misal,
necə o insanın süfrəsindən götürülən bir çimdi duz xəstəyə şəfa verir? Özü də o cür cənnət verir. Yəni, əgər bir insanın adına açılmış bir dənə süfrədən bir çimdi duz götürürsən, gəlirsən öz məmləkətində bir dənə xəstəyə verirsən, o xəstə şəfa tapırsa, bunun vücudu olan yerdə adamı cəhənnəmə aparmazlar ki, da bu özdə adamı cənnətə aparar da. Odur ki, imam buyurur, kim mənim bibimi ziyarət eləsə, cənnət ona vacib olacaq. İmam Sadiq əleyhissalamın neydi xanım məsumə? İmam Sadiq ağa neydi xanım məsumə? Nəvəsidir də. Bəyək dedi, yaxı İmam Kazım ağanın qızıdır da. İmam Kazım ağa da İmam Sadiq ağanın oğludur. İmam Sadiq ağanın nəvəsidir. İmam Sadiq ağa bu sözü deyəndə deyirlər xanım məsumə dünyaya gəlməmişdi. İmam Sadiq ağa buyurdu ki, qiyamətin günündə bizim dostlarımızın çoxunu cənnətə mənim Fatimə adlı nəvəm aparacaq. Cənnət şəfaətçiləri mənim nəvəm Fatimə olacaq. Özdə deyir çox hissəsini, əksəriyyətini cənnətə mənim nəvəm Fatimə salacaq. Baxın, bu xanımın üstünlüyünü və fərqli tərəflərini göstərir. Heç çoxunu cənnətə salacaq sözünü digərlərinin barəsində buyurmayıblar. İmam Sadiq ağa deyir, bizim dostlarımızın çoxunu cənnətə mənim bir dənə nəvəm olacaq Fatimə adında, o daxil eləyəcək. Xanım Məsumə salamullahi əleyha çox yüksək bir məqamda durmuş şəxsiyyətlərdəndir. Əhl-i beytin parlaq simalarındandır. İnsanlığa ülgüdür. Təbii ki, Əhl-i beyt xanımları, Əli, təkcə xanımlar üçün, təkcə anabacılar üçün yox, insanlıq üçün ülgü və nümunədirlər. Həzrəti Fatimə xanımların nümunəsi deyil ki, Həzrəti Fatimə yaranışın nümunəsidir. Həzrəti Zeynəb də o cür, Həzrəti Fatimə-i Məsumə və s. xanımlarımız hamısı o cür, Əhl-i Beyt xanımları. Bunlar insanlıq üçün nümunədirlər. Həzrəti Məsumə də insanlıq üçün nümunə olan xanımlardandır. Bundan hamımızın öyrəniləsi çox şeyləri var və həqiqətən insan kimi yaşamaq üçün, normal alnı açıq, pak yaşamaq üçün nə qədər bunların qapısını çox döysək, insanlığımız yerində qalar, o sabit qədəmliyimiz qorunar Allahın inayəti ilə. Allahın verir öz Allahlığına xatir. Dünya və axirət bizi xanım Məsumə salamullah əleyhanın ziyarət və şəfaətindən məhrum eləməsin.